Niyamettin Əhmədov özünə qəsd etməyə cəhd edib. Bu barədə Müdafiə Xətti Təşkilatının həm təsisçisi, hüquq müdafiəçisi Rüfət Səfərov məlumat paylaşıb. Səfərovun sosial şəbəkələrdə yazdığı qeyd belədir. Bu dəqiqə mənə zəng gəldi. Bir saylı Bakı İstintaq Təcridxanasında saxlanılan dustaqlardan birinin qardaşı söyləyib. Niyamettin Əhmədov özünə qəsd etməyə cəhd edib. Qarşısını alıblar. Niyamettinin durumu çox ağırdır. Qardaşım Niyamettinlə eyni korpusda saxlanılır. Niyamettinin saxlandığı kameranın önündə 24 saat nəzarətçi postu qoyulub. Qeyd edək ki, terrorçuluğu maliyyələşdirməkdə ittiham olunan Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü Niyamettin Əhmədov ötən həftə 13 il müddətinə azadlıqdan məhrum edilib. Hazırda o, ölüm aclıq aksiyasını davam etdirir.